2022-ci il su pələngilidir. Mavi, gümüşü, ağ, qara və qəhvəyi rənglər öndə olacaq. İlin elementi sudur, yəni su kimi sərhədsiz və formasız bir il olacağı ümid edilir. Astroloq Məryəm Teymur deyir ki, pələng aqressiv və hədsiz reaksiyalı heyvandır. Həmçinin ağıllı, müdrik və liderlik gücə malikdir. Qərarlı və tez hərəkətli olması da onun əsas üstünlüyüdür. İl də məhz belə olacaq. Gözəl Azərbaycanımız dünyaya bir nümunə olacaqdır və hər kəs bizim hansısa strategiyamızı, pozisiyamızı təkrar etməyə çalışacaqdır. Yeni innovasiya, yeni müasir bir axışlara keçid edirik. Bu ildə 2 dənə yarım günəş tutulması və tam ay tutulmasını da izləyəcəyik. Hər bir şəxsin, fərdin, bürcün qismətində güclü potensiallar ya da yeni qapılar açılacaqdır. Astroloqun sözlərinə görə Çin təqvimi ilə su pələngili fevralın 4-dündən başlayıb, gələn il fevralın 7-sinə kimi davam edəcək. Bəs bu il kimə nə vəd edir? Məryəm Teymurun sözlərinə görə, Sıçan ilində doğulanlar ilin sonunda mükafatlandırıla bilərlər. Bu səbəbdən də il ərzində istedadlarını nümayiş etdirməlidirlər. Öküz ilində anadan olanları maliyyə ilə bağlı yeniliklər gözləyir. Dovşan ilində doğulanlar isə münaqişələrdən uzaq durmalı, sağlamlıqlarını diqqətdə saxlamalıdırlar. Pələng ilində doğulanlar istədikləri gibi yeniliyi yaratmaq üçün indidən projeları qura bilərlər. At ilində doğulanlar üçün uğurlu firavanlıq ulduz gəlir. Keçi ilində doğulanlar üçün sağlamlıqda biraz diqqət. Meymun ilində doğulanlar üçün hiperaktivliyinizi azaltmaq və orta hər şeyə davranaraq, analiz edərək nəticələri çıxarmaq. Xoruz ilində doğulanlar üçün uğurlar çoxdur. İt ilində doğulanlar üçün uğurlu, iki taclı ulduz gəlir. Donuz ilində doğulanlar üçün lider bir gücə sahibsiniz bu il. Əjdaha ili insanları üçün müdrik və sevgi dolu bir ildir. Akademik yüksəlişlər ola bilər. İlan ilində dünyaya gələn insanlar yeniliklərə açıq olmalı. Bilik və bacarıqlarını digərləri ilə bölüşərək böyük uğurlara imza ata bilərlər. Ülkər Qasım qızı, Xəzər Xəbər.